Polis tam üstü korrupsiyalaşmış polistir. Yerli insanların karşısında, məsələn, tutaq ki, Vladivostok kimi büyük şəhərdə, ya Novosibirskda, ya Sverdlovskda, büyük şəhərlərdə 10 min, 20 min yer mitinglər alınarsa, saat 12-də, bunların karşısını kəsmək, ya Xabarovskda da, büyük şəhərlərdə. Özdə bunların belə təcrübələri var axı. Onlar həmişə, nə bilim, Ural Respublikasından danışırlar, həmişə şərqi, nə bilim, Şərq Respublikasından danışırlar. Çünki bilirsiniz, onlara belə baxanda Yaponiyanın iqtisadi əlaqələr qurmaq, məsələn, Saxalina, Xabarovska, yaxud Vladivostoka daha sərfəlidir. Nəinki 10 min, 11 min kilometrlik, məsələn, Moskva ilə əlaqələr qurmaq. Bir tərəfdə qaranlıqdır, bir tərəfdə günəşdir. Bilirsiniz, yəni idarə olunmasında onsuz da problem var. İmperiya, bilirsiniz, əndazədən çıxmış bir imperiyadır bu mənada. Yəni, vəziyyət belədir. Erhan Bey, bu arada fevral ayının 13-ündə Avropa Parlamentinin bir qətnaməsi qəbul olunub. Qətnaməyə 504 lehinə səs verib, əleyhinə 4 nəfər səs verib, 31 millət vəkili bir tərəf qalıb. Və bu qətnamə Ermənistanın suverenliyinə dəstək və Ermənistanla Azərbaycan arasında sülhə çağırır və eyni zamanda Ermənistanın Avropa İttifaqı üzvlüyünə namizədlik statusunun verilməsini tövsiyə edən qətnamədir. Bir sözlə bizim üçün pis xəbərdir. Yəni, həqiqətən də proseslər çox böyük sürətlə inkişaf etməkdədir. Yəni, Avropa Parlamenti kimi nüfuzlu bir təşkilatın artıq tövsiyə etməsi ki, Ermənistan namizədlik statusu qazansın. Herhalde biz Gürcistan'ın da bu yolu uzun iller, belki 10 illikler keçeceğini gözlüyorduk. Ama cəmi bir neçə ay ərzində Gürcistan bunu adlamış oldu. Yeri gəlmiş ki, Azərbaycan Xarici İşlər Nazirliyi bu qətnaməyə reaksiya verib və deyib ki, Avropa Parlamentində qəbul olunan bu qətnamə əsassızdır, qərəzsizdir. Eyni zamanda ölkəyə qarşı növbəti İkili standartların bariz nümunəsidir. Bu barədə XİN-in katibi Ayxan Hacızadə bildirib, onun sözlərinə görə Avropa Parlamentində Ermənistan və erməni lobbisinin təsiri altında qəbul olunub bu qətnamə və eyni zamanda sülhün təşviq edilməsi kimi təqdim olunması güya Avropa İttifaqı Ermənistan münasibətlərinin həsr olunmasına baxmayaraq bütün faktların saxtalaşdırıldığı Azərbaycana qarşı qara yaxma kampaniyasının tərkib hissəsidir. Sizin fikirləriniz, Erxan bəy? Sevinç xanım, fikrim odur ki, nə fikrim olar ki, fakt budur ki, ölkələrində islahatlar gedir. Ermənistan çox, məsələn, dostlarımızdan da xahiş edirəm, mənə tamaşaçılarımızdan, özləri girib baxa bilərlər. Paşinyana üzr istəyirəm sizin hamızdan, itin sözün deyirlər, deyir, yaxşı edirsiniz. Bu nə qədər müxalifəti var, baxırsam bütün hamı, qəzet, jurnal, televiziya, heç bir adamın görün, bir həbs var Ermənistanda. Bir həbs yoxdur. Və təbii ki, bunun fonunda Azərbaycanda gənc qızları, xanımları, arxadan əlləri qandallı görəndə Avropa Parlamenti təbii ki, Ermənistanı Azərbaycanın yəni fərqin görür də. Yəni burada bunu axı gizləmək mümkün deyil. Bir nəfər, mən baxıram onların o rus dilli bəzi publiklərinə, ermənilərin. Day nələr danışmırlar, nələr demirlər. Bu tərəfdən də xəbər gəlir ki, düzəliyirsiniz. Siz də deyin. Amma biz yolumuzu dəyişən deyilik. Yəni, biz Avropa istəyirik, biz insan hüquqlarını istəyirik, biz rifah istəyirik. Biz istəyirik ki, ölkəmiz yığcam olsun, amma yaxşı olsun, bir yolluq qarantiyalar olsun, NATO qarantiyalar olsun, NATO çətiri altına girsin. İndi Avropa Parlamentinin yaxşı, gəlin necə qınıyaq biz? Avropa Parlamentinin nizamnaməsi var və onun göstəriciləri var. Göstəricilər nədir? Söz azadlığı var, Ermənistanda var. İfadə azadlığı var, var. Sərbəst toplaşmaq azadlığı var, var. Mətbuat, yəni söz azadlığını dedim. Yəni, əsas o məhkəmə azadlığı var, o da var, islahat olunub. İndi demirik, %100 ilə ideal bir məhkəmə sistemi qurublar, amma bizim ölkələrə baxanda, biz tipli, Rusiya tipli ölkələrə baxanda təbii ki, Ermənistanın məhkəmə sistemidir. Yəni, əsas göstəricilərin hamısı ödənir. O cümlədən Venesiya komissiyası, deməli, bunların hüquq sisteminə müsbət qiymət verir, verir.
Və digər Avropanın belə deyək də o indikator ola biləcək institutsiyalarının verdiyi qiymətlərin fonunda da yoxsa Avropa parlamentariyalarına nə düşüb ki, cırtdan Ermənistanı belə dartsınlar özlərinə bir yük eləsinlər. Bir problem yeri yaratsınlar. Yax, necə deyək, belə bir iş görsünlər. Təbii ki, gələn hesabatlar və nümayəndə heyətlərinin Ermənistana gedərək gözləriylə gördükləri, əgər məsələn mən Ukraynadan izləyə bilirəmsə, özü peşəkar izləmirəm ki, nərdən bir o zaman olanda ya bir toplantıda dolanda girib baxıram qulaqçıqla ki, ermənilər nədən danışır. Ermənilər yıxırlar, sürüyürlər Paşinyanı, o bir tərəfdən də deyirlər ki, hə, filan söz dedi, filan şəraitdə o dedi, düz deyir. Yəni burada belə bir şey yoxdur, kütləvi həbslər olsun, kimlərisə tutsunlar, ifadə azadlığı, mən Facebook-da nə yazdın, üzr istəyirəm ifadəmə görə də Paşinyanı belə nə eləyiblər də, yəni müxalifətlərindən danışıram. Amma indi siz görün, bir nəfər müxalifət, Ermənistan müxalifətindən burnu qanayarmı, yaxud evindən pul çıxarmı? Yaxud hardasa bir, nə bilim, belə oğlanın, siz deyirsiniz, tərifləyirsiniz, Ələsgər bəyin həbs olunması. Qaynı deyir ki, düz eləməmsiniz, da bundan nəzdi qohumu var. Ha, bu yazığı işdən çıxardırlar. Ha, belə şey olar, yəni da bu artıq, valla insaniyyətdən çıxmış bir cəmiyyətdir də. Nə demək istəyirəm? Təbii ki, Ermənistan dediyi ilə, sözü ilə əməli üst-üstə düşürdü. Yəni ona görə qəbul edirlər. Yoxsa başqa cürə ki, Ermənistan bir varlı dövlət deyil, ya xüsusi bir zəngin dövlət deyil. Bu Azərbaycan üçün yaxşı olardı. Azərbaycana 5 qat qucaq açılar. Əgər Azərbaycan doğrudan Avropa Parlamentinin, Avropa Şurasının Azərbaycandan gözlədiyi və üzv olarkən götürdüyümüz öhdəlikləri heç olmasa bir hissəsini əməl eləsə. Dəndi yoxsa haranı açırsan adam dövülür, yerə girir, utanırsan. Hər gün soruşurlar dostlar ki, çıxdı professor türmədən. Elə mən də deyirəm, yox, hələ çıxmayıb, hələ görək nə olur. Yəni professor da yəni Qubat bəydən söhbət edir ki, o boyda adlı sanlı bir professor. Bütün dünya tanıyır da, London İqtisad Məktəbinin, yəni belə deyək də, establishment, yüksək səviyyəli siyasətçilər hamısı bilirlər ki, nədir də. Yəni onlar Washington Post oxuyurlar, New York Times oxuyurlar, nə bilim, da belə o səviyyəli insanlar, deputatlar hər gün soruşurlar ki, nə oldu, çıxdı de professor, yox. İndi bu professor çıxmadıqca, biz necə tərifləyə bilərik Azərbaycanı? Yax, beynəlxalq aləmdə hətta tərifləyirik ya, aydındır, nələrisə deyə bilirik. Amma axı çor-çor gör-gör. Belədir də vəziyyət. Təşəkkür edirəm sizə. Ukrayna paytaxtı Ben Kiyevdən. bir sözü de icazənizle Buyurun. bir vacib məqamı da deyim. Yani bu bilirsiniz düğünleri Emmanuel Macron'un onların National Sboru deyirlər de milli Yıl. meclisleri. Hı. Ha, National Sboru deyirlər, müraciət elədi və bugünləri razılaşdırıblar ki, yay aylarında deməli Odessa'ya Fransanın silahlı qüvvələri gələcək. Nəyə görə Odessa'ya? Yani bu Mən bu vacibdir. Yani xəbəri heç gördüm. yerdə görməmişəm. Fransanın silahlı qüvvələri. Fransanın NATO silahlı qüvvələri bugünləri Macron bildirdi. Nəyə görə? Odessa'ya Deməli gələcək. Adessa bilirsiniz de Hocibey. Yani Türk yaşayış məntəqəsi olub zamanında. Adı da Hocibey'di. Yok, Çeşmiş yani adı. NATO üzvü olan ülke elan Hatta eder ki filan. benim kuvvetlerim gelecek Ukrayna'ya. Bəli. Ama Adessa'nın şehir statüsü alan ve Porto Franco deyirleri müstəqil liman vəziyyətinə getiren sonradan Fransa'nın baş naziri olan ve onun da adı Emmanuel'di. Duke Emmanuel Richelieu. Yadınıza gəlir 1800 21-ci il deyirmiz neyse 1803-14-cü il 11 il Odessa'nın ilk meri olub şəhərin meri və Odessa'nı belə deyək kənd statusundan liman statusunu və şəhər statusuna yəni bütün o qanunlara riayət eləməklə, mer seçkiləri keçirməklə, şəhər dumasını keçirməklə Və ona görə Fransalıların bir Odessa sevgisi var, bir Odessa istəyi var. Çünki onların da dövlətçiliyinin, yəni Bonapartizmdən sonraki dövrdə Fransa dövlətçiliyinin ilk baş naziri Odessa'nın keçmiş meridir. Mən 1803-1814-cü ildə dediyim kimi Duke Emmanuel Richelieu ki, sonra Fransanın birinci baş naziri oldu. Yəni Respublikaya keçəndə.
Ona görə, yəni bu xəbəri də elə biləm ki, vacib Bu xəbərdir. çok vacib İstəyir. bir xəbərdir. Mən Ha, təşəkkür bir edirəm. vacib Mən belə böyük bir xəbəri qaçırtmışam. Çünki xəbərə mən çox. görürəm ki, doğrudan da tufan Xəbərə çox. qopub. Bir Makronun bu xəbərindən sonra vidalaşmışdım. və artıq doğrudan da Makronun canlı intervyu müsahibə keçirəcəyi gözlənilir. Məhz bu bəyanat açıqlamasından sonra. Çünki o bundan əvvəl bildirib ki, onun ölkəsi Fransa Ukraynanın bu müharibədə qalib gəlməsini müdafiə etmək üçün hazırdır. Və eyni zamanda müttəfiqləri də çağırıb ki, onlar da bu yardımdakı bütün limitləri aradan qaldırsınlar. Əgər situasiya pisləşərsə, deyib Makron, biz ona hazır olmalıyıq ki, Rusiyanın bu müharibədə qalib gəlməsinə yol verməyəcəyik. Belə bir ifadə işlədi. Aslında Odessa'da var, Odessa'da var. Yani təzə məlumatlardır bunlar. Bəli. Son məsələn bir iqtisadi məlumatlardır. Və bir vacib məsələdə, yani istərdim ki dostlarımız bilsinlər. Dünənləri sınaqlar başa çatdı. Yani ben bununla bağlı, dünən yox, sırağa gün başa çatdı. Desin dünən yazmıştım Facebook'ta. Ukrayna robot döyüşçülər, yani kiborglar istehsalına başladı. İlk 50 robot döyüşçülər artık sınaqdan çıxdılar. Ve Ukrayna onların kütləvi istehsalına başladı. Ve bu benim ifadem değil. Telegram kanalında girip okuyabilirsiniz. Mikhailo Fyodorov, Ukrayna'nın rəqəmsal transformasiya, cifravi transformasiya naziri var. Deməli onun Telegram kanalında da var, hətta sınaqlardan bəzi şəkillər də var. Və Ukrayna Rheinmetall ilə bir yerdə, yəni o yadınıza gəlir də Weimar Respublikasını silahlandıran Almaniyanın ən böyük hərbi sənaye kompleksi 4 deməli zavod açmaq haqqında deməli razılığa gəlib. Bununla da bağlı, yəni Almanya Federativ Respublikası da təbii ki razılıq verib və zavodlar Ukrayna ərazisində açılacaq. Bu mənada, yəni silahla bağlı, təbii ki Amerikanın verəcəklərin hələ əvəz eləmək tam mümkün deyil. Amma o nəzərdə tutulan 800 min mərmi, indi onun üzərinə də yeniləri gəlir və Ukraynanın belə deyim, yəni bilsinlər, konstruktor bürolarının hazırladığı maketlər, sxemlər, yəni yeni silahlar heç də belə deyək, dünya standartlarından geri qalmır. Sadəcə olaraq onların istehsalı üçün təbii ki maliyyələr lazımdır və bu mənada biz Amerikadan gözlədiyimiz pulun əsas səbəblərindən, qayələrindən biri də bundan ibarətdir ki, dostlarımız bilsinlər ki, həmin pulun 30 milyard dolları Amerikanın 4 nəhəng hərbi sənaye kompleksində qalır və Ukraynanın bir yerde silah istehsal edəcəklər. Buna göre hem de Amerika'nın vereceği paket vacibdir. Ve onda Teşekkür ederim. Johnson bildirdi ki yeni durabilirsiniz de petisi artık sesler de yığılır. İnşallah yakın ayın axırına kadar olabilsin. Gelen ayın evveler hal olacak. Elhan Bey Nuriyev, minnettarım size Elhan Bey. Çok sağ Sağ olun. olun, sağlık kalın. Sağ olun. Sevindirin bizi yaxşı haberlerle. Bu arada Emmanuel Macron'un Berlin'e geleceği gözlenilir. Burada o Almanya'nın kansleri Olaf Scholz ve Polşa'nın baş naziri Donald Tusk'la bir yerde summit'e iştirak edecek ve gözlenilir ki bu Almanya, Fransa ve Polşa'nın Ukrayna'ya bir destek hemrehliği siparişlerini verecek. Ve elbette ki biz Emmanuel Macron'un canlı müsahibesinde gözlüyürük ve yani ki o burada fikirlerini daha da ileri aparacak, neyi nezarda tutur. Aslında biz de son günler size demekteyiz ki Emmanuel Macron bu sahada bir liderlik nümayiş elətdirməkdədir. Madem ki ABŞ'da mesela bugün düğüne düşüb ve Prezident Biden olsun da rəqiblər olsun onlar prezident seçkilərində kampaniyaya başları qarışıb. Bu arada isə Azərbaycanda İlham Əliyev növbəti dəfə Makronla danışıb. Görürsünüz, biz bunu verilişimizin lap axırına saldıq. Ona görə ki, artıq o qədər əhəmiyyətsizdir ki, yəni biz İlham Əliyevin Makronla və Fransa qarşı danışmasını məhz bu hadisələr fonunda dəyərləndirməliyik. Əslində Əliyevin Makron haqqında dedikləri, yaxud Fransa üçün dedikləri, belə deyək də, mini Putin'in Fransa haqqında dedikləridir. Əgər sabah
Putin ve Macron necəsə razılığa gələ bilərlərsə, necəsə onun saqqızına oxlaya bilərsə, əmin ola bilərsiniz ki, İlham Əliyev də anti-Fransa retorikasını dərhal dayandıracaq. Amma bugün o Natavan heykəlinə danışıb, Fransada Natavan heykəli ilə bağlı bu məsələni böyütmək. Biz əlbəttə bilirik ki, orada dezinformasiya, burada xəbər də var, amma dezinformasiya da xeylisi çoxdur ki, bunu şişirtmək, böyütmək, güya iki ölkə arasında münasibətlər tək bir abidədən ibarətdir və s. Əlbəttə, siz başa düşürsünüz ki, Rusiya rəhbərliyinin vurmuş olduğu, yaratmış olduğu bu vəlvələdən ibarətdir. NATO qüvvələrinin Ukraynaya gəlməsi, biraz əvvəl Elxan bəy dedi, hətta yerini göstərməsi Odessa, Fransanın bunu təsdiqləməsi, bu əlbəttə ki, çox böyük bir xəbərdir. Hər şeydən əlavə bu o deməkdir ki, biz səndən qorxmuruq, biz çoxuq, sən azsan, sən azlıqdasan və sən məğlub ediləcəksən. Bəli, Putinə 17 mart saxta prezident seçkiləri ərəfəsində bu sözləri deməyə həqiqətən də ehtiyac var. Mənə bu qədər, salamat qalın, sabahdək.